Tartar rayonunun Borsalı kəndində suvarma suyu olmadığına görə çətdə vəziyyət olduğu sazına saxladı. Belə ki, kəndi suvarma suyu ilə təmin edən yeganə su mənbəyi başlanğıcın olduğundan götürən İnsə çayıdı. Lakin Görümlü rayonunun Tapqaraoğlu kəndinin sakinləri İnsə çayının Borsalı kəndinə gələn hissəsində suyun qarşısını tamamilə kəsiblər. Hal-hazırda Tartar rayonunun Borsalı kəndində su yox. Bu gördüyünüz çay İnsə çayıdır. Gördüyünüz kimi qufqurudur. Taxılımız, arpamız dən suyu vurulmur, biçilir. Yarqat məhsul olur. Mən də günə baxın, əymişəm, bir dəqiqə sudan yanır, baş edirik ki, bu kəndə artisan vurulsun. Örməsiz cənab prezidentimiz, mən Tərtər rayonunun Borsunlu kəndində olam. Qarabağ əliyəm, ikinci qrup əliyəm. Sizdən artıq dərəcədə xahiş edirəm ki, bizim bu Borsunlu kəndində su ehtiyatımız tamamilə yox vəziyyətdədir. Nə içməli su, nə də ax suyu. Bizə bir damcı gəlmir, maşınla alırıq. 30 manata, 40 manata, uzaqdan gətirəndə 40 manata gətirir su maşını. Sizdən artıq dərəcədə xahiş edirəm. Bax, bu aşağıda göstərdiyim bu ağaclarımın kökü 35 ilə mən bu ağacları əmələ gətirmişdim. Bax, hamısı qurub. Mən burada zulümlə əmələ gətirmişəm. 30-50 ağac. Bax, kökü budur, yerdən çıxır, bir buradan çıxır. Bax, hamısı ağacı belə. Bunlar mənim ağaclarımın sudan yanıb. Təsərrüfatım deyirlər. Siz də artıq dərəcədə xahiş edirəm, cənab prezident. Veteran kimi, bir ikinci qrup əlil kimi. 7 qardaşım var, 7-si də torpaqlarımız uğrunda vuruşurdu, 5-i veterandır. Sizdən artıq dərəcədə xahiş edirəm. Yenə də sizdən Mehriban xanıma xahiş edirəm. Tapqaraoğlu kəndinin Borsalı kəndinin susuz qoyması nəticəsində Borsalı kəndində kənd təsərrüfatı böyük ziyan deyil. Çünki Borsalı kəndi fəsaləsiz su ilə təmin edə biləcək bir yanında olsalarından artıq zəmin qurusu yox. Mən Tərtər rayonunun Borsalı kəndində yaşayıram. Yəni, bütün qurumlara elə vəziyyət eləmiş elə. Şimdi bizə su barədə çox problem yaranıb. İnçə sahidir, İnçə sahib quruyubdur. Yəni, taxılımız, pambığımız, yoncamız, suluya bilmirik. Suarmaq suyu yoxdur bizdə. Çox pis vəziyyətdə elə bütün qalmışıq. Yəni, yönümü tutub cənab prezidentimizə, İlham Əliyev cənablarına, Mehriban xanıma, sizdən xahiş eləyirəm. Hər yan bura bax, qup qurudur. Təsərrüfatımız mal, heyvanımız sundan batır, kənd yerdir. Özə döyüş bölgəsidir. Ən axırıncı kənddir, bizdə su yoxdur. Su olsa biz də yaşayarıq. Prezidentimiz də deyir ki, torpaq vermişik, torpaqla dolandı. Ha, budur, bax, torpağımız bax, budur. Su yoxdur, sulamağa. Xahiş eləyirəm bu prezidentimizə, Mehriban xanımla. Yəni, bura artizan təşkil eləsinlər elə. Heç olmaq, xətəbri 3 dənə, 4 dənə, 300 təsərrüfat yerləşir bu kənddə. Gördüyünüz kimi ağaclarımız su problemindən, bax, hamısı belə quruyubdur. Bu il kənd sakinləri taxılçılıqda yüksək nəticə gözləsələr də, dəmli bitkilərin bu quraqlıq səbəbindən dən suyu suvarılmadığına görə kəndlilərin çəkiləri əziyyət hədər olmaqla yanaşı, əktikləri məhsul yetərincə bəhrəsini verməyib. Bu da fermerlərin maddi cəhətdən ziyana düşməsinə, həm də əkinçilik və heyvanların sahəsinə olan marağın azalmasına gətirib çıxarır. İndi eləcə də pambıq və cümə baxan tarlaları da bu quraqlıq təhlükəsi ilə üz-üzədir. Kənddə nəyə gündüzlərlə hektar əkin sahələri, hətta məxsus həyətənin sahələrdəki bölümü alçı da susuzluqdan yanıb quruyaraq məhvud. Xahiş edirəm maddiyyatlı qurumlara xəbərdarlıq eləyəsiniz. Əkliklərimiz hamısı yandı, kül oldu, özümüz su tapırıq əlimizi yumağa. Xahiş edirəm bu işlərə son qoyun. Mən Tərtər rayonu Borsun kəndində yaşayıram, özə döyüş bölgəsində yaşayıram. Gəl yerimizdə torpaqdır, prezidentimiz deyir ki, sizə torpaq verir ki, torpaqla dolanır. Əkliyimiz məhsulumuz da yanır, məhv olub gedir. Və biz nə ilə dolanır? Xahiş edirik, bu kəndə bir köməkdarlıq edin, artsan vurulsun. Qardaş, bax, bu yer bizimdir, öz sahənizdir. Bizim gözümüzü tikdiyimiz budur. Bax, bundan məhsul almaq istəyirik, amma nə tərəlaq bu yandırmışam, bundan susulaya bilmir, mümkündür. Rəhmiş üçün bundan dolanaq, heyvanımızı dolandıraq. Heç heyvanımızın su, içməyə suyu yox. Onu nə tər edəyəm, nə qaraq, kümə müraciət edirik, mümkündür. Artsan lazım ki, bax, bunu susulaya bilir.